Bilirəm. Aziz dostlar, cənab doktorla bugün çox maraqlı. Necəyin heç söhbət eləməmişik bu barədə. Mədədə yaranan yaralar haqqında söhbət. Mən heç doğrusu doktor, bilirsiniz, bu barədə bizə məlumat verin ki, bu ümumiyyətlə necə olur mədədə belə bir... Mən heç bilmirdim ki, siz buyurdunuz biraz öncə ki, cərrahiyə olunur bəzən, əməliyyat olunur bunlar. Bəli. Doğrusu bu barədə heç bir məlumatım yox idi. Elə bilirəm, tamaşaçılarımız üçün də çox maraqlı olar. Cərrahi o zaman varid olur ki, bu mədənin yaralarında, ya da odonomun yaralarında, o zaman ki, bir dənə complication, bir dənə arıza yarada icad olunur. Baxın, o zaman ki, yara əvvəldə icad olur. Bu get və get, məsələn, əgər dərman olunmasa, əgər lazım olan rejim qəzayı, o diet içi verilir, rayət olmasa, bu yara böyüyə bilər. Və bəzi vaxtlar bu yara arızələr verir, bir sürü complicationlər verir. Bunların bəzisi o zamandır ki, bu yara qanar. Yəni, qan gəlir bu yaradan. Məriz gəlir bizim yarımıza, naxoş gəlir bizim yarımıza. Bir dənə qan yuxarı gətirir. Bəli, qusur sanki. Bəli, yəni ki, rudələrindən dosarı xunrizi olur, aşağıdan gəlir, rədd olur. Bəzi vaxt xeyr, bu yara xunrizi olmur, qanaması olmur, vəli dəlinir. Yəni, o dəstgah ziayın, quvarışın, mədənin divarəsi... Bəli, həzm sistemində... Bəli, dəlinir, yəni açılır... Qarın boşluğunu olur. Bəli. O zamandır ki, cərrahi varid olunur bu Biraz doktor, hər halda o mərhələyə gəlib çatır, müəyyən səbəbləri var bunun. Bəli, bu əvvəl yaranın istəsaq illətlərini biraz bəli. Əsli illət o şey ki, hamıdan çox mordi təvəccühdür, o şey ki, biz çoxtər görürük, ibarətdir bundan ki, asid çoxtər əşi olur meydədə. Turşu, mədə turşusu çox olur. Bu GI-ın, quvarış, həzm sisteminin vəzifəsi odur ki, qəzanı riz eləsin və sonra həzm eləsin o şeylər ki, lazımdır ondan. Mədənin nəxşi burada hamıdan çox yuxarı tərdir. O işi ki, mədə görür, o zaman ki, qəza iyilir. Biz deyirik ki, bu dişinə riz-riz olur və gedir mədənin içinə. O zaman ki, mədənin içinə yetişdi, bir seri asidi məvad mədə tərəşşuh edir. Gəlir, tökülür bu qəzanın üstünə, köməklik edir bu qəzanın həzminə. Deyirlər ki, o zaman ki, bu asid lazım olan həddən yuxarı tər oldu, o bu ayıs ola bilər ki, o sellullara ya hüceyrələrə asib yetişsin. Yəni, onlara zələr varid olunsun. Onlar doçarı biz deyirik zəxm ya yara olsunlar. Bu deyirlər ki, əslitərin illəti bu yaralardır. O cürsünə ki, kitablarda yazırlar və tamamı dünyada bərrəsi olunubdur. Deyir ki, o zaman ki, asid yoxdur, heç vaxta yara yaranmaz. Çünki biz ayrı noxoşluqlarda da görürük, mədəni də, məsələn, yara düzəlir, yara yaranır. Bəli, əgər asidi biz eləyə bilək, kontrol eləyək, hətta o noxoşluqlarda da biz yaranı görmürük. Birinci bu. Bu, indi nə cür olur? Asid çox yaranır. Neçə dənə amil bunda vardır, neçə dənə səbəb bunda vardır. Bəzi vəxtlər görüşür ki, bir hormoni var mədədə, bir ismi qastrin. Bəli. Bu, bahis olur ki, mədədə asid çox tərəşi olsun. Bəzi neoplasmalarda, bəzi kənserlərdə biz görürük ki, bu qastrin tərəşi olur. Xəçənglərdə. Bəli. Gedir, bahis olur ki, qastrin çox tərəşi olanda bahis olur ki, asid çox tərəşi olsun mədədə. Bu, özü bahis yara olur. Yara olur. Bəzi vəxtlər görürük ki, o rejimi qəzayı dayeti ki, məriz yir, o bahis olur ki, yaransın. Bəli, yaransın. Bu ayısı olsun ki, asid çox tərəşi olsun. Turşu çox iflas olsun. Çox tərcənsin mədənsinə və bu ayısı yara olsun. Onda bakteriyaların bəs təsiri yoxdur. O da bir ayrı illətdir. O ki, bakteriyi ki, siz buyurursunuz, helikobakter piloridir. Bir dənə bakteridir ki, mədənin muxatında gəlir, təksir olunur və o özü gənə bahis olur ki, asid çox tərəşi olsun bir tərəfdən, özü də bir ayrı tərəfdən. O da dolayı yoldan ona səbəb olur. Hüceyrələrə asib yetirir, zərər yetirir, bahis olur ki,
yara olunsun. O adamlarda ki bu helikobakter pylori ki siz buyurdunuz vardı, onda əlavə az o asidin dərmanı gərək onun özündə başqaca ayrıca o da müalicə